Rəhmanım Cavar, Mayko, Şamaxı rayonunun sağ barışı. Mən anadan gəlmə, ürək qüsünün əzəkdir. Vəziyyətim də çox pisdir. Yeriyə bilmirəm, bir dənə iskəndə belə götürə bilmirəm. Onun əllərim, ayaqlarım əsir. Mən xarici ölkəyə kimi gelmişəm. Azərbaycanda bütün xəstəxanaları gəzmişəm. Nə mənə əməliyyat, nə də müalicə mümkün deyil. Mənə 2017-ci ildə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi ikinci qrup əlilliyi təmin ediblər. Mənə birinci qrupa düşürdü. Ancaq Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi vermiyorlar. Mən 2017-ci ildən bəri birinci qrupa görə Şamaxı xəstəxanasından göndərdik. Ancaq imtina gəlib. Düz 11 dəfədir ki, imtina gəlib. Yəni, 2021-ci ildə iyun ayında atam mənə skorina götdü Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə apardı. Orada mənə ürək həkimi Rani xanım idi. O mənə yoxladı, göndərdiyi xəstəxanaya 5 nömrəliyə. Oradan getdiyi 5 nömrəli xəstəxanadan kağız gətdik, gətdik, təqdim elədik Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə Rani xanıma. Dedi ki, 3 gün ərzində birinci qrup əlilliyi təmin eləyəcəm. Orada mənim vəziyyətim də pisləşdi. Ondan sonra gəldik, üstündən 20 gün keçdi, bizə imtina gəldi. 2021-ci ilin iyul ayında yenə atam mənə skorina götdə vardı Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə. Yenə mənim sənədlərimi götdülər, imtinanın kağızını verdik, yenə. Şəkilimi yadımı keçdilər. Dedilər ki, get birinci qrup əlilliyin təmin olunacaq. 20 gündən xarıdır ki, keçib, hələ mənim birinci qrup əlilliyimi təmin eləmiblər. Qurumlara müraciət eləmişəm, qurumlar da mənim işimə baxmır. Əmək və Əhalinin Sosial Müdafiə Naziri baxmır. Cənab Sahib Babayev də mənim işimə baxmadı heç. İrani xanım da yəni mənim işimə baxmır. Yəni bilmirəm onlar nə istəyir, nədən ötürü vermirsə, mənim daha başım çıxmır, vəziyyətim çox pisdir. Sizdən xahiş edirəm, mən bu videomu ictimailaşdırıb bütün qurumlara çatdırasınız ki, yəni mən videomu görsünlər, yəni baxsınlar, mən bütün qurumlar köməkli eləsinlər. Cənab Prindisdən, İlham Əliyevdən, Vicə Mehriban xanımdan köməkli istəyirəm, mən birinci qrup əlilliyi təmin eləsin. Sağ olun.